Salam, hər vaxtınız xeyir, əziz tamaşaçılar. Mayveyin növbəti buraxılışında hər birinizi xoş gördük. Bildiyiniz kimi, insanın həyat fəaliyyəti onun fiziki sağlamlığından başlayır. Fiziki sağlamlıq isə həyatımızın əsasını təşkil edir. Təbiəti hərəkətsiz təsəvvür etmək olmaz. İnsan da təbiətlə bağlı sonsuz hərəkət funksiyasına malikdir. Hərəkət insanın fiziki və mənəvi cəhətdən sağlamlığını təmin edən tənzimləyici bir vasitədir. Necə deyərlər, hərəkət bütün dərmanları əvəz edə bilər, bütün dərmanlar isə hərəkəti əvəz edə bilməz. Odur ki, gəlin hərəkətə başlayaq. İlk öncə isə məşqimizə qaçış, ümumiki və bezişdirici hərəkətlərlə başlayırıq.
Bence de telefon verdik ve keçid alırıq növbət edəcəklərimizə. Buyurun bizi. Son veririk. Gələn görüşlərik.